Məcə bu bağlı. Ən yaxşı sən bu. İyi verən koftanı çıxartdın. Adam kimi geyinib gəlmisən, hə? Samir Araçın hanım. Sizə minnətdarım ki, bu çətin bağır gündə bizim milli və tarixi dəyərimiz olan bu unitazları belə qoruyursunuz, belə xilas edirsiniz. Biz böyük millətik, bu yadındadır sən, cıdır düzündə, bu təlxə kimi yedin, içdin, yağlı yedin, daha çox yedin. Durdun rəqs eləməyə, qarnından ağrı tutdu, o yana bu yana qaçdın. Özünü zorla gəlib bu unitaza yetirdin, yadındadır. Bax, bu həmən unitazdır.